Salam değerli izleyiciler. Azerbaycan'da Ramazan bayramı hansı gün qeyd olunur? Bayram namazı ne vaxt kılınır? Bu suallarla bağlı demeli cevap veririm. Ama önce qeyd edeyim, sayfamız yenidir. Sağ küncdeki X veya da plus kırmızı renkte görürsünüz. Onu vurarak diğer haberlerimizi izleyebilirsiniz. Demeli, Azerbaycan'da Ramazan bayramı 1993-cü ildən dövlət səviyyəsində qeyd edilir. Sabahki bayram namazı Əjdər bəy məscidində aprelin 21-də, yəni saat 08:00-da, yəni səhər saat 8-də, Təzəpir məscidində isə saat 9-da qılınacaq. Qeyd edək ki, bu il Azərbaycanda Ramazan ayı martın 23-də başlayıb, Şəvval ayının 1-i, yəni deməli aprelin 21-i, yəni Fitr bayramıdır, yəni Ramazan bayramıdır. Ve Nazirlər Kabinetinin müvafiq kararına esasen aprelin 21-i ve 22-si Azerbaycan'da Ramazan bayramı qeyd edilir. Aprelin 22-si şənbə gününə təsadüf etdiyindən əmək məcəlləsinə uyğun olarak aprel ayının 21-i, 24-ü iş günleri hesab edilmir. Bir daha təkrar edirəm. Aprelin 21-i səhər saat 8-də Əjdər bəy məscidində və saat 9-da Təzəpir məscidində bayram namazı kılınacak. Bayramınız mübarek olsun.